Azərbaycan vətəndaşı son dərəcə nisbə anlayışdır. Konkret as xəbər verir ki, bu barədə oktyobrun 19-da jurnalistlərə müsahibəsində polis rəisinin müavini Arafidanyan bildirib. Məlum olduğu kimi Ermənistanda yeni qanun layihəsi irəli sürülüb. İnvestisiya şəklində 150 min dollara Ermənistan vətəndaşlığını almaq mümkün olacaq. Biz başqa standartları təyin edəcəyik. Bu sadəcə qanun layihəsidir. Hökumətin qərarı ilə daha ətraflı müddəalar müəyyən ediləcək. Müəyyən etdiyimiz bütün mövcud risklər mümkün qədər aradan qaldırılacaqdır deyə Fidanyan bildirib. Jurnalistlər qeyd ediblər ki, yeni qanun qəbul olunarsa Azərbaycanlılar və Türklər də 150 min dollar sərmayəyə qoya və yeni qanuna uyğun olaraq Ermənistan vətəndaşlığını ala biləcəklər. Birincisi vətəndaşlığın verilməsi müəyyən insanlar dairəsi ilə məhdudlaşacaq. Biz qanunda vətəndaşlığı belə müəyyən edə bilmərik, lakin bütün risklər nəzərə alınacaq. Çirikli pulların yuyulması ilə məşğul olan şəxslərlə bağlı müxtəlif növ cinayət əməlləri var deyə polis rəisinin müavini zəiddir. Jurnalistlər Azərbaycan vətəndaşının da investisiya yatırıb Ermənistan vətəndaşlığını ala biləcəyini soruşublar. Bu halda Azərbaycan vətəndaşı son dərəcə nisbi anlayışdır. Ən məntiqlə, məsələn, o Rusiya Federasiyasının vətəndaşlığına maliç olduğu halda milliyyətcə Azərbaycanlı ola bilər. Ona görə də biz təkcə vətəndaşlıq amilinə diqqət yetirmək fikrində deyilik deyə polis rəisinin müavini bildirir.